YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında sabah havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, gecə və səhər saatlarında zəif duman olacaq. Axşam bəzi yerlərdə çiskinli olacağı ehtimalı var. Mülayim cənub qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-9, gündüz 11-14. Bakıda gecə 7-9, gündüz 12-14 dərəcə isti olacaq.